Hoş geldiniz. Hoş geldiniz. Çok sağ olun. Sizden tanışmak istiyorum. Ben bunu bize. Tedbirimizi atıl elan etmemişten önce. Torpanlarımızın azaldığı uğrunda canlarından, kanlarından geçen əziz şehirlerimizin ve uğrunda bir eləyimizi kalbimizin bir de şükürlüğü silsilə tədbirlərdən növbətçidir. Təkcə Azərbaycanda yox, bütün dünyanın əsrinə çevrilən bax bu ağrının bununla mübarizə üçün bütün təhsil məsələlərində təbliğatlar aparılıb, maarifləndirici tədbirlər keçirilib. Həmçinin bizim kollecdə də bir neçə silsilə tədbirlər keçirilib. Bu gün də Masallı rayon icra hakimiyyəti və Dünya Ana və Uşaqlar İctimai Birliyinin birgə təşkilatçılığı ilə kollecimizdə mövzunun da adı Ana və Uşaqlar Narkomaniyaya qarşı. Adı altında növbəti təbliğat xarakterli tədbirimizdir. Sizə maraqlanan suallara verə bilərsiniz. Diskussiya şəklində tədbirimiz davam edəcək. İlk öncə tədbirə Masallı rayon icra hakimiyyəti aparatının 70 yaşına çatmayanların işlər və hüquqları müdafiəsi üzrə komissiyasının Uşaqlarla iş üzrə məsləhətçisi psixoloq Aybəniz Haşimova ilə. Buyurun. Sağ olun, istəyirəm. İlk öncə mən cənab Ağa Səhərovun adına salamlayıram uşaqlarınızı. Dünya xanım müəlliməyə də təşəkkürümü bildirirəm ki, belə bir təşəbbüslə çıxış ediblər, bizə müraciət ediblər. Mən bildiyiniz kimi yəni psixoloqam uşaqlarla iş üzrə və burada biraz psixoloji aspektlərə toxunmaq istəyərdim. Yəni siz həmin insana bu uçaq olan insanlardan, onların öz həyat keçərlərindən eşidəndən sonra özünüz nəticə gəldirsiniz ki, artıq bu həqiqətən yəni, ağ oyun deyil və bu yəni, lazım olan bir şeydir. Buna ehtiyac yoxdur. Yəni, gözəl nimətlər var. Yəni, siz oxuyursunuz, hər birinizin arzusu var, üstü nəsi olmaq istəyirsiniz. Hər birinizin bir yəqin ki, arzusu var da, yəni, kimsə onun çəkən olan kimsən, nə bilim, bəlkə də gedib eləmək sıralım, dövlət qılıcı olacaq, gələcək sevinirəm, bərabər işləyəcəksiz bəlkə. Sevinirəm, yəni, belə olmağına. Ona görə də, yəni, diqqətli olduğunu, biraz çəkinmiz də, həm də, yəni, diskusiyonla maqnil olsun təbirini. Bu şəkildə, yəni, sual verə bilərsiniz bizə. Çəkinməyin, yəni. Mən nə o bir qədər? Hamınızı salamlayıram. Bugün narkomaniya dünyanın hər yerində baş alıb gedir. Yəqin ki, siz bu ictimai qınaqlarda görürsünüz, sosial şəbəkələrdə də hər şeyi görürsünüz, televiziyalar bağlar bağırır, bəzilərini tuturlar, yenə də öz işlərini görür. Yəni, Bakının özündə də ancaq bu zonanı deyirlər. Nəyə görə deyirlər? Ona görə ki, İran səhər bölgədir. Oradan da gənclərimizi səhərləyirlər. Əziyyət çəkən bütün bizə kömək edən insanlara təşəkkür edirik. Məktəbin direktoruna təşəkkür edirik ki, bizə şərait yaratdı. Qeyri-hükumət təşkilatlarına, dövlət dəstəyi agentliyinə təşəkkür edirəm. Çünki belə bir qlobal bir layihəyə bizə dəstək oldu. Mən istəyərdim ki, Araz bəyə tanımış vəkilimiz, Araz Nurma, Mədova söz verək, o danışsın, sonra siz də aktiv olun, suallarınızı verin və sonra davam edək. Salam dostlar, hamınızı salam, Neyran, mənim adım Orazın Mədova, mən vəkillərə təqdim sözcüyəm və Qeyri-hökumət təşkilatına dövlət dəstəyinin maliyyə dəstəyinə həyata keçirilən və dünyanın uşaq işləməkinin təşkilatçı həyata keçirilən layihə ekspedisiyasını təmsil olunuram. Bugün sizə narkomaniyanın zərərləri, gələcəyimizə olan zərərli vasitələri, zərərli halları var da məlumat verəcəm. Və təbii ki, narkotik deyəndə ağlı işlə yaxşı şey gəlmir.
sağlığa ne cevap nasıldır? Yani tabi zararlıdır, ziyanlıdır, olmaz. Bu şeyler bir esasen. Ama niye olmaz, niye zararlıdır? Aramıza zararlıdır veya diye. İnsanın hansı organizmi zaten olarak mahvedir. Bak bu arada məlumat verəcəm, statistikaları görüşəcəm. Daha sonra cinayət qanunvericiliyi ilə bağlı bəzi məsələlər qeyd edəcəm. Hansı ki şəxslər narkotiklə bağlı cinayət törətdikdə hansı hallarla qarşılaşır, hansı cəzalara məhkum ola bilər. Eyni zamanda dünyada və Azərbaycanda baş verən statistikalar barədə hansı ki məsələ məlumat verəcəm və ilk növbədə bir bədii hissədir. Yəni narkotik nədir? Bax burada biz iki prezentasiya sizə təqdim edəcəm və birinci prezentasiyamız sırf onun bədii hissəsidir, yəni statistika və yaxud da qanunvericiliyi hissəsi deyil. Birinci hissə sırf narkomaniyanın dövrümüzün zərəri vərdişləri ümumiyyətli nədən ibarətdir? Yəni bilirik ki, bu başda gedən, yəni belə deyək də, daha çox yayılan, daha çox orqazmə zərər veriyor, daha çox yayılan cavanlar arasında siqaret çəkməyin elə deyək, çoxalmasıdır. Daha sonra spesiyanın yadırılması. Yəni bu, buna çox şey əlavə etmiyorlar. Məsələn, onu əlavə etmiyorlar ki, hansı ki cavanları mərz oyunlarına, o cürbəcürlə qazanmı, qeyri, onlayn oyunlara cəlb edirlər daha çox. Ki, oradan 5 manat versin, 3 manat götürəsin. Bunlar hamısı bu təşkilatçının özünün bağlanmış, özünün maliyyəsinin bağlanmış bir hallar. Yəni, mərc olunur, bunlar təbii ki, mərc dində də günahdır, ümumiyyətli insanda da. Əgər o yolla pul qazanırsansa, bu haram sayılır. Ona görə, yəni, bunu daha çox genişləndirmək olar. Məsələn, asuda vaxtın boş keçirilməsi. Bu da insanın zərərli bir ayıdır. Çünki insan asuda vaxtın cavan olaraq, siz boş keçirirsiniz, siz sanki gələcəyinizə bir mənfi hesab törədirsiniz. Çünki bugün sizin oxuyan, təhsil alan, inkişaf edən, özünüzə investisiya qoyan vaxtınızdır. İndi bunu eləmişsinizsə, sonra gedirsiniz. Bunu sizə, sizdən bir 10 yaş böyük olaram, elə belə böyük yaşımda yoxdur. Amma sizə bir məsləhətim ki, yəni cavanlıqda nə qədər çox oxuyarsınız, təhsil alarsınız, o zaman sizin də gələcəyiniz parlaq olar. Dostlar, narkotik nədir? Bu sadəcə prezentasiya sizə informasiya, çünki insanın gözünə, qulağı daha çox informasiya birləşdiriləndə o insanın beyni daha çox qalır deyəni, həm də bir qədər zaman üçün maraqlıdır. Narkotik, narko sözündən götürülüb, yuxu mənasını verir. Dostlar, sonra bayaq dediyim, bax, narkomaniyanın insan orqanı zərərli təsirləri. Bilirsiniz ki, insanın bu narkotik vasitə insanların məhvinə, onun ölümünə və insan organizminin bütünlükdə belə deyək də, zərərli vərdişlərlə arıd olunması yönəlmiş bir pandemiya. Bu da bir pandemiyadır, mən sizə açıqlayım. Biz pandemiyanı COVID-19-dan gəlmişik, amma bu uzun müddətli pandemiyadır ki, hansı ki insanların bədənlərinə zərər etməklə məşğuldur. Yəni, insan ölüm anı onun beyninin fəaliyyətini dayandırıcılığa anı. Ürəyinin fəaliyyətini dayandırmaq o deyil. Çünki insan ölüm anında beyinlə ürəyinin fəaliyyətindən sonra müəyyən saniyələr alır. Yəni, insan ürəyinin dayanması sonra ölüm anı hesab edilir. Qanunda da belədir və fiziki də belədir. Ona görə bu narkotikin birinci təsiri bax, insanın beyninə. İnsanın beynində olan hüceyrələri ya öldürür və yaxud da sağlam hüceyrələri neytrallaşdırır. İnsanın bədəndə sağlam hüceyrələri neytrallaşdırır. İnsanın odası maddələrin valizi düzgün getirir. O cəhə insanın gələcəkdə müəyyən sağlam problemlərinə səbəb olur. Hamısını açın, baxın. Dostlar, baxın, ağız boğazda xərçəng xəstəliyi yaranması, qan təzyiqi, həvcəyə iltihabı və dişlər üzərində. Yəni, daha sonraki slaytlarda görəcəksiniz ki, məsələn, biz adətən cavanlara bunu göstəririk ki, bu tip insanlardan uzaq olmaq üçün siz niyə deməlisiniz və hansı insanları görəndə, məsələn, ona bu adam narkotik vasitə istifadə edir sözünü demək olar ki, sən ona uzaq gəzəsən. Onlardan da biri dişlərdə müəyyən sarı ləkələrin, sürmələrin, diş dökülmələrinin görsənməsidir, onun nəticəsidir. Dostlar, bu bir ara məktəblərdə, müəllimələr də təsdiq edir, məktəblərdə uşaqlara paylanılan patı adında, el arasında, pat adında, yəni
kafana paylaşan bir derman vasitelerdi. Daha sonra sıfatları da ben göstereceğim. Onun bütün növlerini gösterebilirim size. Siz onu gören de bilesiniz ki o nedir? Ondan uzak olasınız. Çünkü gösterirler mesela bu dermandır, baş ağrıdır. Ha senin baş ağrı adeta belli edilirler. Ha sen işte sen baş ağrı, bunu at baş ağrısı kesici. Kesir kesmeyle. Ama mesela ağrı kesici bilirdi ki bu insanın sırf profesyonel ağrı kesici insanın neyin ağrı organizmine bir başa təsir edir. Bu isə bütün bədənə təsir edir, bütün bədən nitrallaşdırır deyənə başın ağrısı kəsir. Amma kəskin nitrallaşma verir. Bu dediyim bir sağlam hüceyrələrin öldürməsə səbəb olur. Bu bayaq dediyim dostlar, narkotik istifadəsində hansı əlamətlər olur? Bax, bu əlamətlər sırf sizin üçündür ki, bax, görəsiz. Otağında tək vaxt keçirmək üstündür. Bir şey deyim, narkotik vasitə istifadə edən şəxslər də yüksək enerji olur. Məsələn, onda növünə az. Məsələn, adi üçün uşaqlara paylanılan, patı deyilən dərman, onlarda bir xüsusiyyət var. Əgər sən onu qəbul edirsən səbəb, səndə yüksək enerji formalaşır. Və elə bir enerji formalaşır ki, sən səhərdə açma kimi işlər, gecə səhərdə kimi fərlər kimi işlər, sən yorulursun. Siz təsəvvür edin, normalda insan səhərdə 3-4 saat fiziki işlər işlərdə yorulur. Bu, normal insan orqanizmdir. Amma o dərman insan bədənində olan maddələr vacib, o qədər pozur ki, insan yorulmağı ilə yatmağı bilmir. Və insan yatanda 3 gün dayanmadan yatır, 2 gün dayanmadan yatır. Siz təsəvvür edirsiniz, yəni insan səhər tezən bir 12-də, 1-də insanlar ilə durur, duran olsun, əzgir olursan da bilmir. Çünki o yatma durma vaxtı deyil, bu hata normallıqdır. O vəziyyəndə siz təsəvvür edin, adam səhərin axşama kimi yatır, sağ 12-də durur. Sonra yani gecen bu uşaq doğanda gecen öngörüsü səhv salır. Yani bax belə bir vəziyyətdə olur insan. Baxın dostlarım qarşısı dəyişir, məktəbə davamiyyət azalır. Bunu öncədən açdım ki, oxuyasınız. Həddindən artıq tərləmə görünür, yorğun yuxulu olur, bədənlərin iynə izləri, qansır, damarlarında iltihablı yerlər görünür və s. Dostlar, bu bilirsiniz, maddə asıl artıq yalan inanclar deyəndə nəyə başa düşürük? Adətən cavan uşaqlar sigaret çəkdiyi zaman ona böyük məsləhət verəndə bir şey deyirlər ki, bir dənə də bir dənə çəkim ta çəkməyəcək və yaxud da bu heç nə eləməz mənə. Adətən belə olur və bu narkotikində, üzr istəyirəm, narkotik də belə. Sənə bir dəfə verirlər və kimsə sənə bunu rahat tutanda deyirsən, bir dəfə deyil, mənim yerim ağrıyır, bu ağrımı kəssin, taqmayacaq. Amma o səndə asılılıq yaradır. Yəni, məqsəd onun asılılığı yaratmasıdır. Əgər bu dərman səndə asılılığı yaratmırsa, o dərman narkotik sahibdir. Çünki birbaşa onun məramı asılı olmaqdır. Sən ondan asılı olmalısın. İnsan da hansı bir orqanizminin təkidi ilə ondan asılı olursa, insan artıq məhvə gedir. Çünki özündən asılı olmaq. İnsan yerə həmişə özündən asılı olur. Deməli, istifadə etməyizlər yoxdur, nəzarət edə bilərəm. Bunlar yararlanızlardır, hər kəs istifadə edir. Mənim bir adam güldür, maddi yaradıcılığın kəf etdiri, yalnız zəif insanlar aradır olur. Yəni, bu sırf insanların özlərinə ki, mən bunu edə bilmərəm və yaxud etsəm hesab olmaz, belə bir inancə olur. Yoxsa şəkil insanların narkotik vasitə istifadə etdiyi zaman düşdüklərinin bir vəziyyətdir. Yəni, tək insanlarda, qadınlarda, kişilərdə deyil və qadınlar qadınlar barəsində də mən bugün siz Azərbaycanda olan statistikada deyəcəm. Eləcəsiz ki, artıq xanımların da narkotik vasitələrdən istifadə etməsi həm çoxalır, həm də kuryer vasitəsi, yəni kuryer kimi istifadə olunması halı genişlənir. Ailədə hər gün narkotik satır, arvad da çatdırır, pulun yazır, şokunu yazır. Bax, belə, belə bir... Bu 2020-2021-ci illərin statistikasıdır, yəni bu pandemiya vaxtına təsadüf edən statistikasıdır. Təsəvvür edin, pandemiyanı niyə göstərir? Çünki pandemiya vaxtı insanlar üçün çıxmırdı, istifadə edə bilmirdi. Amma bununla bərabər, narkotik vasitə istifadə edən şəxsdə elə bir asıllıq var. Bunu haradan olsa tap gəlir. Siz təsəvvür edin, bu 2020-2021-2020-ni hatırlıyorum ki, Martın 14-dünə ölkədə pandemiya olandı. Əslində isə fevraldan idi, amma Martın 14-dünə çox artıq dövlət orqanları bağlandı. Daha doğrusu, iqtisadi çəkilişinə keçdilər, özəl sektorlara bağlandılar. Bu vəziyyətdə belə, bax, qadınla kişinin burada faizləri var. Baxın, təxminən 4.5% qadınlardır, 95.5% kişilərdir. Yəni,
kadınların da beyin payı var. Tabii ki bu bizim için arzulanan bir şey değil ama maalesef belə. Dostlar, bir məsələnin başlanması çox vacibdir. Yəni, insan silah olaraq, sən əgər bir məsələyə, hansı tutun, məsələn, bir sənə bir proyekt verirlər işləməyə, sən onu nə işləyirsən, marağın olmur və yaxud da işləmək istəmirsən, bu səndə işə qarşı mənfi emosiya. Ola bilsin, ona həvəsin yoxdur. Amma həvəsin olacağı bir şey də tapa bilmirsən. Yəni, ona görə həmişə uşaqlıqda valideynlər deyirlər ki, uşağın həvəsi nəyədirsə, ona görə. Çünki insan nədəsə dayanır artıq, həvəsi olmayanda dayanır artıq. O, narkotikasını da elə. Onun başlama səbəbi birinci araşdırmaq lazımdır. İnsan olaraq biz, yəni, cavan olaraq, başlama səbəbi nədir? Bax, maraqdır. Yəni, sənin ona marağın varsa, azca da olan marağın varsa, sən o istiqamətdə gedirsən. Təbii ki, bunun son slaytlarda göstərilmə məqsədi odur ki, dostlar, yəni, bu maraq əslində ola bilməzdir. Çünki bu səni məhv edir, bu sənin orqanını məhv edir, bu sənin cəmiyyətdə tərcih edir, bu sənin arada hörməti yox edir, məktəbdə hörmətsiz olursan, həm də mənfi insan üçün nə varsa, hamısı səndə baş verir də. Bu da digər insanlarda olan maraqdır ki, bir dənə baxım görüm nədir. Maraq, bu nəyin sorğunun nəticəsidir, dostlar, onu da deyirik. Məktəbdə sorğu keçmişdik və həmin sorğunun nəticəsi olaraq, bax bu növləri yazmışdır. Maraqdır, başqasında görərək şəxsi problemlər, dövr təqin, ailəvi problemlər, əyləncə və digər xəstəliklər. Uşaqlar daha çox bunu maraq olur. Yəni, maraq varsa gedəcək. Çünki elə bir cavan yaşlısı ki, nəyə maraq olacaqsa ora gedirsiniz zaten. Və belə şeydə maraq olmaq təbii ki, insanı uçurmağa aparan bir şeydir. Yaxşı görsənimdir. O, mən deyim sizə dostlar, bu da həmin sorğunun nəticəsidir. Bax, burada uşaqlara sual verirlər ki, siz narkotik vasitə istifadə edən şəxsən qarşılaşsaydınız, nə reaksiya verərdiniz? Gəlin, mən sizə bir sual verir, nə reaksiya verərdiniz? Məsələn, gedir bir məhlədə, məsələn, burada da sizə yaxınlaşır. Nə reaksiya verərsiniz? Nə xanım, nə reaksiya verərsiniz xanım? Çəkinərdir. Çəkinərdir, sonra nə edərdiniz? Tutaq ki, çəkindiniz, o da sizin arxasınızla gəldi, sizə nə təklif edər? Lap qadın olsun, ha, məcbur deyil, kişi olsun. Çünki sadəcə uzaqlaşaq. Bəs sonra kimi fikir var? Lazım yerə xəbər verərdim. Onunla bağlı bir tədbir görsünlər. Özüm çalışar, o gələrinə məsələ çalışır. Aha, sonra hansı ilə fikirləşərdiniz? Qaçardım. Kənar qaçardınız. Qaçardım. Kənar qaçardım. Kənar qaçardım. Ondan ki, sizə təzə yeni yaxınlaşırsa, ondan olacaq. Qışqırdı. Nə vaxta qədər kənar qaçardım? Qışqırdı. Da yalnız eşim yoxdur, qışqırdı eşimə eşitmə. Gəlin bütün suatları çevir, sabah qarşılaşanda hazır olasın, deyil ona? Başına daş atardınız. Yəni mübarizə aparardınız. Onun bir başı mübarizə aparardınız. İnsan belə reaksiya edir. Sonra ki, bu sıra fəaldan, bu sıra sakitçilik. Hanım, sizin nə fikiriniz var? Sadəcə uzaqlaşardım. Burada dostlar, baxın. Burada dəhalarda uzaqlaşardım. Təbii ki, bax, bu qırmızı ilə xanımların fikridir. Məktəbdə kesildən sonra olur. Polisə xəbər verərdim. Videoya çəkərək onu orada ictimailəşdirərdim. Ki, bundan bütün dövlət orqanları məlumatlı olsun. Ailəsindən xəbər verərdim və yaxınlarına məlumat verər. Yəni, tanıdığın adam olsa, yaxınlarına məlumat verə bilirsən. Dəsində ki, məsələn, sənin oğlun bunu deyir, deyir ki, belə deyir. Video çəkməkdə, məsələn, telefonla kusuna eləyir. Birisi nədir? O, sən bunu vəziyyətə, biri var ki, insan olaraq biz bu vəziyyətə hazırıq. Məsələn, deyirsən ki, belə şey olsa, mən bunu eləyərəm. Bu, hazırlıqlı adamların fikrində əslində. Ki, məsələn, mən bunu eləyim, çəkim paylaşım. Bu, bir qədər o məktəbdə olan, məsələn, ya üstündə telefon olmaz, ya telefon olsa, ağlım o gəlməz. Deyər ki, ətiyyat anlar ki, mən orada uzaqlaşım, bu, mən dağıza gəlməz. Amma telefonla çəkim, bunu işləməkləşmək, bir qədər IQ səviyyəsi yüksək olan adamlara aiddir ki, bu, tək mənim məktəbimdə yox, bütün məktəblərdə bu hal aradan qalırsın. Çünki siz bunu paylaşırsınızsa, bu gedir bir başa polis idarəsinə. Polis idarəsi bütün məktəbləri məlumatlandırır ki, belə bir məktəblərdə belə bir hal var.
artık tek senin mektebin diyor, diğer mekteplerde bu hak aradan da artık. Yani o bölgeden daha yukarı düşünen insanlara ait ki onu çekip paylaşır ve neticesiz doğrulan oldu. Ve onun bu derece zayıf olmasını o bir davranışlarla satan şahsların olmasına bağlı sırf ictimailəşmə oldu deyən o aradan qalxdı. Ona görə onun belə əhəmiyyəti. Bu slayt əsasən bu slayt əsasən bu mərkəzin vasitənin bütün növlərini görmək belə deyim, məqsədini daşıyan bir slaytdır. Çünki qapdaya dediyim o patığı həm belə bayramdırılır. Bu tabiyyət qapı. Bu bir yaxı göstərilən, o şişə. Atı şişə bizdə eyni şeydir, şeydir, dillər də. Bu şişədir. Burası bunun şişə olmalı, bu prazat, yəni şəffaf rəngdə deyilən alı şişədir. Bu bax, hansı ki, nəşədir. Bu, bunun adı, bu marif, bu marifan adı. Bunu da bizi xatırlandıran, bu da katos deyilən bir şeydir də. Narkotik vasitədir. Yəni, məqsəd onun adını bilir, həm də özünün gördüyü zaman uzaqlaşmaq məqsədi başlayabilir. Bu, bayaq dediyim o, insan orqanizmində mənfi təsirləri olan, baxın, yazı narkotik səhv olduğu zaman qavrama pozluqlar üç formada qeyd olunur. Kəskinləşmə, yəni kəskinləşmə nədir? Hər şeyə əsəb reaksiya vermək. İnsanlar var, hər şey əsəb reaksiya verir və insan bəzən əsəbləşən kimi gedir, bir siqaret çəkir və hesab edir ki, onu çəkdiyi siqaret onun əsəbini sakitləşdirir. Belə söhbət yoxdur. Sən əsəbləşdiyin zaman çıxsan sürə, bir 5 dəqiqə əfrəmə baxsan da sakitləşəcəksən. Orada siqaret çəksən də sakitləşəcəksən. Yəni bu, narkotik siqaretə bağlı olan bir şey deyil. Psikolojik, bəli, tamam psikolojik. Kəskinləşmə, seçicilik qabiliyyəti və qavramanın zəifləməsi. Və ya dediyim, yəni insan beyninə bu mənfi təsir verirsə, insan beyni imtihar olur. Beyin hansı formada sənin o istirahat yönündəsə, o istirahatə gedirsən, başqa yolun yoxdur. Bu bir yaxşı şəkildir, bax. Və ya bir yaxşı geniş variantıdır, yəni bax, belə bir dərmanlar, bu o halındadır, bu diyanət tabiyyatı halındadır, bax bunun. Yəni, bunları biz sizə göstərməyədə məqsədim olur ki, belə şeylər gördüyü zaman uzaqlaşasın, çünki bunlar insanın məhvə. Baxın, bu, dostlar, bu statistikadır. Bu, görürsünüz, cinayət törətmiş şəxslərin 86-12 faizi oxumayan və təhsil almayan gənclərdir. Yəni, insanın sağlamlığı onun cəmiyyətdə mühüqə tutması onun təhsilindən bağlı. İstər onun axıda vaxtının düzgün keçirilməsi, İstər sağlam mühitdə formalaşması, istər cəmiyyətdə yüksəlmə öyrətməsi, hamısı insanın təhsil alınmasına bağlı. Hal-hazırda təhsil olacaqdır yəni. Və buradan informasiya öyrənməyimiz istər dərs mühitində, istər sizə keçirilən tədbirlər mühitində sürücün çox vacibdir. Və bu statistikada görüntə rəsim statistikası ki, bu 2023-cü ilin statistikasıdır. Həmin, baxın, 37-12% əvvəllər də cənab məsulə cəlb olunmuş şəxslərdir. Yəni, əksər hissə cənab məsulə cəlb olunmuş şəxslərdir ki, hansı ki, onlar narkotik vasitələr qullanırlar. Sonra, 7 yaşa çatmayanlar var, uşaqlar var, gənc, yuxarı, daha doğrusu, gənclər var, burada qadınlar olmalı. Meşələrin içərisində bu formada əkinə bezərdir və yaxud da Bakıda olur ki, gitcəklərdə də insanlar evlərində bunu hazırlayırlar. Bu mənfi nəticələrdə təbii ki, bunları göstərmək var. Dostum, narkotik vasitənin istifadəsi həm də insanda hepatit, burada C-dir, amma hepatit A, B, C virusuna yoluxma təhlükəsi yaradır. Yəni, o da elə bir virusdur ki, onun müalicəsi sona qədər yoxdur. Kim bilir ki, sona qədər var, düz danışır. Müalicə sonra da yoxdur, o insanı yaşadır. Məsələn, bir Rus alimi var, xərçəng bağlılığı, xərçəng xəstəliyi ilə bağlı bir kitab yazılır və kitabın adı belədir. Yaşamaq yoxsa dərmanla ölmək. Yəni, sən bu xəstəliyi çox dərman atırsansa, bu yaşayaraq ölmək. Yəni, dərman atırsan, dərman atmasa öləsin. Və o kitabı da Rus dilindədir, Rus dilin bilən gənclərimizə olmaqsa çox şey məlum olacaq və görəcəklər ki, insanlar sadəcə düzgün yaşayış tərzi seçsələr o xəstəliyyətdən uzaq duracaq və sağ olun.
Yani hastanın böyle deyip de mezmuru bundan ibaret. Sen o meyatta sürünürsen onu rast gelirsin. Düşerse sen rast gelirsin. Orada çok şeyler var. İnsan yol olduğu zaman dinlemelidir. Ben bir praktikamda olup, ben bir dostumun anası o hastalığa tutulmuştur ve real bir şey diyeyim size. Ve ona Türkiye'den hekim geldi, burada profesör geldi ve ona bak koydular. Ki artık bütün bedene metastaz verip diyene bu insanın ölümü var. Benim dostum neyi geldi? O hemen o kitapta, ben onun adını öğrenip, Arap size vermeye de sattırırım. Prosta Marat sunu duyarsınız. Ki insan hayat tarzını necə seçir? Tabii ki o sağlamlıkla yaşamak biraz çetinde aslında. Mesela insan ne yiyor? Pişmiş yemek yemir. Et yemir. Biri var vegetarian, biri var vegan. Vegetarian, hamımız bildiğimiz gibi et yemeyen şahsına ait. Vegan ise, hanım diyor, vegan ise etten insanın, böyle dedi, sırf ancak torpağdan evvel gelen şeydir. Üzülsün, sarınızdı kitabı. Valla ben o kitabı dostum, ben şey değil, yok sarı değil, kırmızı üzüldüm. Sarı kitabı. Ha. Yani bu bir şey vegan. Vegan da nerede dediğimiz gibi ancak torpaktan emele gelen şey. Mesela o insanlar yumurta da yemir, hayvandan emele gelen istenilen şey yiyor. Katıp da içmiyor, süt de içmiyor. Ben öyle yaşayarak asıp da yiyoruz. Ama anasını öyle yaşattı o zaman. Profesör gelip buna 6 ay vakit koyuyor. Adam yaşıyor. Yani bu demek ki yani bunu elemek mümkündür. Yani sen bunu derman at. Hatta özü de diğer bir oğlumuzla ilaç oldu. Ben anladım ki dedi ki ben anam tür riske gitmişim. Ve ben onu elemeseydim. Daha doğrusu ben onu eleseydim de bilirdim ki tak ki bu meyen fesat verebilirler. Risk çok riske gitti. Anadan öteri bir şey yoktu da. Ama dedi riske gitti. Hemşe doyuruyordum ki Allah, el olmak ki anam benim elimde ölsün. Yani doğrudan da olmadı da hemşe de dostumun anasından danışardı da WhatsApp'tan. Deyir ki, mən onun oğlu pilot deyir, deyir, mən evim, mən oğlum həkim. Mən bilirdim ki, yəni doğrudan da həkim. Yəni, professorun dediyi şeyi adam başqa bir reaksiyası. Yəni, mənim oldu ki, həyat tərzimiz normal olsa, hər şeyimizdə sağlam olacaq. Dostlar, başıya çıxdım, amma belə şeyləri belə bir lazımdır. Dostlar, sizin üçün maraqlı olar olmadı bilmirəm, amma narkotik vasitəni istifadə edən şəxs, yaxud cinayət məsuliyyətinə cəlb olunan şəxs, cəzirə məhkum olunan şəxs, bu narkotik vasitələrdən istifadə edən şəxslərini həyat idarəsindən aralar. Məsələn, insan istifadə edib bir günahın həbs edildə, aparıb qoyurlar təcrübəxanaya və yaxud da cəlb çıxma müəssisəsində. Bu həyatdan ayrılır. Amma bu həyatdan ayrılmağı onun müalicəsinə səbəb olur. Və təklif ondan ibarətdir ki, yəni narkotik vasitəni satmaqdan yox, istifadə edən şəxsləri ancaq cəzaya məhkum etmək düzgün deyil. Bu müalicə olmalı, mütləq qaydada. Məsələn, Bakıda, rayonlarda var yoxsa yox, rehabilitasiya mərkəzləri var, hansı ki, böyük villalar arasında götürürlər, var orada bir şərait yaradır. Və artıq o insanlar cəza çəkən şəxslərin arasında yox. Yəni, sırf cəmiyyətin problemli şəxslər arasında yox, həm də digər onları öyrədən təlifçilər arasında olur, müəyyən informasiya edir. Ki onlar buradan çıxdığı zaman, ömür orada qalsınlar, buradan çıxdığı zaman cəmiyyətə faydalı şəxs olsunlar. Birincisi ona bağlı, ikincisi də dostlar, yəni cəzanın ağırlığı ilə bağlı. Yəni, olur ki, insanlar 2 qram, hansı 2 qramı görsəniz, deyəsiniz ki, bu nədir ki, insan buna görə 5 qram. Cəzanın ağırlığı ilə bağlı ki, və həmin cəza mənim qədər yüngülləşsin deyə. Dostlar, mən sizə təşəkkür edirəm. İndi sakit qaldınız. Bu elə mövzudur ki, mən çox tədbirlər aparıram və narkot mövzusu elə mövzudur ki, insanlar danışanda ona qıraqdan hamı təqli baxır. Bu cəmiyyətin, elə, məsələn, bir oğlan uşağı bir narkotdan danışsın, hamını qəribə baxacaq. Ki, yəqin bilir, yəqin artısını görür və yaxud da yəqin istifadə edir və ona cəmiyyətin qınağı var. Və ona görə sizin
neye bilip neye bilmemenizi ben tutabilirim. Çünkü informasiya verebilirim sizinle. İnformasiya vermek dediğim bir akışın cemiyetin kanalı önündeydi. Neler yok? Esas o ki biz bugün nasıl öğrenebildik? Öğrenebildikse gözümüze alıştıyalım. Neyse öğrenebilirse bu bizim için, geleceğimiz için yararlı olsun. Ki ve bunu biz hem de etraf insanlara, ailemizde olan veya getiriz bir kardeşimize, bacıza ki bunların bir problemi var veya ümumiyyətlə öncə preventiv tədbir deyirlər. O məsələn biz burada preventiv tədbir üçün gəlmişik ki, öncə də sizə məlumat verək ki, yəni belə bir problem ola bilər. Çalışın uzaq. İnşallah ki uzaq dururuz. Müəllimimiz də telefonda yəqin sarmaçılıqdır. Hə, şükür. Tək olsun dostlar. Mən sizə yüksək təhsil, cəmiyyətə yararlı vətəndaş olmağı arzu edirəm və həyatda istədiyinizin arxasıyla getməyə və ona nail olmağı arzu edirəm. Həmişə sağlam olun, sağlam həyat tələsizsin və təhsilinizdə diqqətli olun. Çünki yəni təhsil, müqəri sözü ilə deyil, təhsil millətin gələcəyi. Gələcəksə, gələcək sizlərinizdir. Çox sağ olun. Çok güzel. Yani biz bu maliyeli gayri hükümet teşkilatlarının devlet desteği, maliye desteğiyle bunu hayata geçirdik. Çok sağ olsunlar ki bu vacip, çok vacip. Yani global bir belamızdır ki bugün doğrudan da gidip rayonlarda bilmirik. Bakı məktəblərində dəhşət bir hallar var. Yəni, mən heç arzu eləməzdim ki, rayonlarda o hadisələr olsun. Amma yəqin ki, televiziyalarda, bədbantda eşdirsiniz də, yəni gənclərimizin, yəni məktəb uşaqların başına nələr gəlir. Mən o 2015-də layihəm olmuşdu narkomaniya ilə bağlı və rayonlarda deyildi də, Bakının məktəblərində idi. Çox dəhşətli bir hadisələrə getdim, rast gəldim. Yəni, məktəbin direktoru dedi ki, biz məktəblərin içində yaşlılara bir çox şeylərə rast gəldik. 2015-də. Bəli, o vaxt. Hər onun qabaq olmuşdu. Yəni, hər bir vaxt bu hadisələrə birbirimizə rast gəldik. Yəni, bugün də Bakının məktəblərində bu hadisələr var. Və bunun qabağında ala bilmirlər. Mən sizə bir hadisəni danışmaq istəyirəm. Yəni, çox maraqlandım ki, bu narkotiklə məşğul olan ya gənc, ya uşaq, bir gənclə söhbət etdim. Dedim, axı, bu nə olan şeydir ki, siz bu bəlaya, yəni ona 10 ildə verdilər o uşağa. Hələ uşaq idi, yəni, tutdular 10 il verdilər. 10 il verəndən sonra da, çıxandan sonra ondan elə bir ki, maraqlandım. Getdim, söhbət elədim, dedim, məsələ, indiki ağlım olsaydı, mən ona heç vaxt qoşanmazdım da. Yəni, elə bir bəladır ki, yəni, tutulandan sonra da onu maceriyiblər, deyir, 3 ay, 3 ay. Mənə bir bundan sonra güclə də olsa buna vadir etsələrdir, mən ona getmərəm. Nəyə görə? 3 ay deyir, elə bir ağırlığa keçirdim ki, öldüm, dirildim. Yəni, bugün bu bəlaya Azərbaycanda biz bilirik haradan gəlir. Yəni, bu narkom baronlar var ki, rayonlarda da çoxdur, bilmirəm. Yəni ki, siz nə işinizsiniz? Çoxdur, çoxdur. Yəni, bunların elə bir ki, nə övladlar var, nə ailələr var. Yəni, hamısı onlara zərbə dəyir. Amma bu günləri onlar pulun xətrinə, millətin balalarını zəhərləyirlər. Bizim məqsədimiz odur ki, siz cəmiyyətimizə, millətimizə oxuyasınız. Yəni, heç vaxt belə şeylərə qurşanmayasınız. Bizim məqsədimiz budur. Yəni, o boyda yol gəlirik ki, yəni sizinlə məsbət danışaq ki, sizə rast gələn, yəni istəyir qonşuluqda, istəyir dostluğumuz olan şəxslər də
bu şeyleri size teklif edenler. Uzak olasınız. Yani məqsədimiz budur. Çünkü aileler dağılır, belə hadisələr olanda. Yani siqareti de belə, siz yaşlı uşaqlar, mənə elə gəlir ki, şeydir, siqaretə qurşanırsınız. İndi bilmirəm, içinizdə var mı belə uşaqlar? Yoxsa yoxdur. Yox, oyununuzu alıyacaqsınız, onun 100% bilirəm. Ha, biraz siz de aktiv olun ki, birisiniz deyəcəkdir. Aktiv olun, yani gördüklərinizdən biraz sizlə sual verin. Yani böyle oturup kulağı asmaqla deyil ki, elə gənclər var ki, çok aktivdir. Bak, o tərəf de oradan da aktiv idi, bu tərəf pasivdir. Yani aktiv olun, yani size rast gelen olur mu böyle şeyler yoksa olmayıp bu hafta biraz danışın. Yani uzak olun, ailede valideynler, elə bilmeyin ki valideynler uşaqları bu narkotika kurşananda valideyn özü ölür diriyor. Yani çok büyük bir beladır. Uzak olun ve Aybəniz Hanım size teşekkür ederim. Başçıya salamımızı getirirsiniz. Dilerim Hanım, çok sağ olun ki böyle gençlerle bizi tanış elədiniz. Çok sağ olun uşaqlar, var olasınız. Araz Bey, siz çok sağ olun. Yani çok güzel çıkışınıza gülürüm. Teşekkür ederim yine abiyetliğin əziyet çeken tüm insanlara. Yani çok sağ olsunlar. Böyle bir layihəni bize imkan verirler, geçirdik. Çok sağ olun uşaqlar. Biz indi şirniyat stol olacak, çay içersiniz. Ondan sonra da sizinle sağ olun. Araz müəllim statistikasına baxanda insan dəhşətə gəlir. Nə qədər bu barədə məlumatdır, yenə də statistikalar bir dəhşətə gətirir. Uşaqlar, gələcək sağlam gəncliyindir, sizindir. Nə qədər sağlam olur, sağlam beyin olursa, gələcəyiniz o qədər möhkəmdir. Sizə uğurlar arzulayıram. Təcəllüm sizin səhv edəcək. Çox sağ olun. Çox sağ olun. Biz səhv edəcək. Şərəf edəcək. Sağ olun.